Bir müddət öncə Yenikənd Suanbara ərazisindən gəminin metal mafiyası tərəfindən uğurlanmasından bəhs etmişdik. Kür çayının yatağı dəyişdirilməklə 300 ton metal ağır tonajlı maşınlara yüklənərək metal qəbulu məntəqələrinə daşınıb. Gəmi olayında adları keçənlərdən biri də İranlı İlham adlı Gəncə sakininin olduğu iddia edilir. Hadisə baş verən gündən bu vaxta kimi Samux rayon polis şöbəsində faktla bağlı hələ də cinayət işi qaldırılmayıb. Qeyd edək ki, respublikada irili xırdalı 140 su anbarı mövcuddur. Yenikənd su anbarı Şəmkir su anbarından 14 km aşağıda elektrik enerjisi istehsal etmə məqsədi ilə 2000-ci ildə istismara verilib. Söz gedən anbarın tikintisində istifadə olunan dəyəri 1 milyondan çox olan gəmidən istifadə olunub. Hazırda həmin gəmi bir aydan çoxdur ki, metal mafiyası tərəfindən oğurlanıb. Bu akta adlarının çəkilməsini istəməyən sakinlər Dünyanın Səsi az saytına video və fotolar da göndəriblər. Məlumatlı mənbə qeyd edir ki, hadisə Kür çayının Şəmkir rayonuna aid olan hissəsində, yəni Yenikənd su anbarının ərazisində baş verib. Belə ki, işbazlar ağır texnikalardan istifadə etməklə sahildən Kür çayının mərkəzinə doğru uzunluğu 70-80 metr olan yol çəkməklə çayın məcrasını dəyişdirməklə gəmini sahilə çıxarıblar. Həmin ərazidə yaşayan sakinlər bildirir ki, gəmi 2 gün ardıcıl olaraq kəsilərə, şaqmanlara doldurulub metal qəbulu məntəqələrinə daşınıb. Bu mövzunu işıqlandırmaqda əsas məqsədimiz ondan ibarətdir ki, sözü gedən əraziyə təhkim olunmuş dövlət qurumları tərəfindən bu hadisə niyə ört basdır edilir? Dövlət büdcəsi hesabına maliyyələşən bəzi qurumların yerlərdəki məsul şəxsləri niyə öz şəxsi maraqlarını dövlət maraqlarından üstün tutublar? Səsləndirilən iddialarla bağlı qarşı tərəfin də mövqe olarsa işıqlandırmağa hazırıq. Bu da Kür çayının hövzəsidir. Yenikənd su anbarının ərazisidir. Baxırsınız, hazırda Yenikənd su anbarıdır. Deməli, işbazlar Kürün içərisinə 100 metrlik yol çəkiblər. Çayın yaşıblər. Görürsünüz, əvvəllər Kür buradan axırdı. Yenikənd su anbarının tikintisində istifadə olunan böyük bir gəmi var idi. Haradasa uzunluğu 30 metr, eni 20 metr, bir 600 ton dəmir metal konstruksiyadan tikilmişdi. Görürsünüz, işbazlar ağır texnikanı bura tökməklə uzaqdan görür kadrlar. Oradan şirabir, texnika, ayağımızın altında görürsünüz, beton piltələrdən istifadə etməklə Kürün yatağını dəyişdiriblər. Və kadrda görür. Bax, həmin son yerdə kötük var. Həmin ərazidə lövbər sanılan o böyük gəmini kəsib, çıxarıb, aparıblar. Yəni, bu ərazidə buradakı sakinlər də deyir ki, bir aydan çox iş gəlib. Bir aydan çox iş gəlib. Yəni, o metalistlər bu metal parçasını buradan gəmini doğrayıb, aparıblar. Və ərazinin hüquq mühafizə orqanları hara baxır? Burada bir ay iş gedibsə, bu dövlətin əmlakını burada açıq-aşkar formada talib aparırlar. Əsas bizi narahat edən məsələ ondan ibarətdir ki, sizə bu səlahiyyəti kim verir ki, Kür çayını siz 100 metr yatağını dəyişdirəsiniz? Baxın, kadrlarda da açıq-aydın görür.